2015-ci ilin birinci rübündə Salyanda 41,1 milyon manatlıq məhsul istehsal edilib. Bu barədə hesabat yığıncağında məlumat verən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov bildirib ki, məhsul buraxılışının həcmi ötən ilin eyni dövrünə nisbətən 2,5% artıb. 186 yeni iş yeri açılıb. Əsas kapitala 4,5 milyon manat investisiya qoyulub. Hesabat dövründə Yeni Azərbaycan Partiyası Salyan rayon təşkilatının yeni binasının, Ağciyər xəstəlikləri xəstəxanasının, Pek kəndində məktəb binasının tikintisi başa çatdırılıb. Heydər Əliyev fondunun təşəbbüsü ilə hər biri 107 3 uşaq bağçasının, rayon prokurorluğu və ərazi kənd təsərrüfatı üçün inzibati binaların tikintisi davam edir. Kənd təsərrüfatı ili çərçivəsində rayonda inkubator sexinin 10 min tonluq taxıl anbarının, süd əmtəə kompleksinin tikintisi tamamlanıb, quru meyvə istehsalı müəssisəsinin, şərab zavodunun tikintisi isə davam edir.